Salam aleykum dəyərli izləyicilər. Sizi Navien qazanı ilə tanış etmək istəyirdik. Yoğuşmalı qazandır, katyoldur. Koreyada, Rusiyada marka nömrə 1 adını qazanıb. Yəni çox satış olduğu üçün servisin, yəni çoxlu olmağına görə, deməli bizdədir ki, bunların kombiləri qalmayıb. Ancaq katyol sistemləri qalıb. Yəni qazanlar qalıb. Yoğuşmalı qazandır, kondisionlu katyoldur yəni. Ştrix kodu Made in Korea. Belə bir gözəl əjdaha qazandı. Qiyməti də endirimdədir. Yəni kimə lazım olarsa, yəni tələsin. Bunlar 52 kilovat sayılır da. 2 kilovatdır, 52 kilovatlıq katyoldur. Hardasa təqribi 400 kvadrat üçün, 450 kvadrat üçün, yəni bəs eləyir. Yəni o sahəni qızdırmağa qadirdir. Söz yox ki, köməkçi dövriyyə pompaları da olmalıdır. Nə lazım olsa əlaqə nömrəmiz var, yəni müraciət eləyə bilərsiniz.